Təşəkkürümüzü bildirmək istəyir Ramilə. Sən də eyni zamanda onun gözəl, möhtəşəm komandasına. Ramil, nəfəs verir. Hoş gördük. Nə deyirsən, bəlkə mən də sizinlə bərabər başlayayım rəqs eləməyə. Hiç olmaz. Reytikləri partladarıq biz sizə. Reytikləri partladarıq biz, bəli, və eyni zamanda ola bilsin, niyə də yox. Yetənək sizinlə bəlkə bərabər gedək çıxar. Bu aralar boşluq olacaq məndə. Sabahdan məşqlərdə olun. Yalan sabah, gələrəm. Acığa gələrəm.